Dünənki buraxılışda biz sizə müxtəlif kolleksiyaçıları təqdim etdik. Həm yerli, həm də əcnəbi bu işlə məşğul olan insanları tanıdınız. Bugün biz sizə daha birini təqdim edəcəyik. Bu şəxs Azərbaycanlıdır. Ümumiyyətlə, dünyada kolleksiyayla məşğul olan insanların sayı çoxdur təbii ki. Hamını 1-2-3 sujetdə əhatə eləmək mümkün deyil. Sadəcə olaraq, biz o insanları sizə təqdim etdik ki, onlar sosial şəbəkələrdə də məşhurdurlar. Onlar haqqında bir sıra video portallarda maraqlı videolar yer alır. Bu insanı isə indi sizə təqdim edəcəyimiz insanı açığı mən ilk dəfədir görürəm. Yəni tanımırdım bu vaxta qədər. Ümumiyyətlə onun o kolleksiya növünü ilk dəfədir görürəm ki, belə bir insan bu cür əşyalar toplayır. Açığı belə bir şey görməmişdim. Əminəm ki, bir çoxunuz üçün də bu sürpriz olacaq. Maraqlı insandır, Azərbaycanlıdır. Doğrudan Azərbaycanda belə insanların olmağı həqiqətən də xoşdur. Məsələn, dünyada olsa deyərdik ki, nə maraqlı insanlar var, bizdə niyə yoxdur, amma bizdə də var. Gəlin, çox danışmayım. Ən yaxşısı mənim əvəzimə süjet danışsın. Azərbaycanlı bərbər Salman İsmailov. O sadəcə müştərilərin saçlarına, üzünə yaraşıq verməklə məşğul olmur. O həm də bir kolleksiyaçıdır və öz peşəsinə aid tarixi əşyalar toplayır. Salmanın belə qədim əşyaya sahib olması təsadüfi deyil. Bu qədimlik onun sənətindən irəli gəlir. Bərbər sənədi sübut olunub ki, 7000 il yaşayır. 5000 il bizim eradan qabaq. O vaxtı 140 maqları O vaxtı skrab deyirdilər. Nədən düzəldirdilər? Kremni daşdan və yaxud da balıq qulağından, rusunda rakuşka deyirlər ona. Ondan düzəldirdilər. Əsas ki, heç bir şey o vaxtda qalmadı. Amma tarixdə yadda qalan, qaldı ülgücdər, cürbəcür ülgücdər, məsələn, müasir cürbəcür dövlətlərin ülgücləri və yaxud da Yapon ülgücləri samuray adında gedir. Nəyə görə ağzı bağlanıb ki, bir-birimizi bunun baxanında eləyəndə kəsməyək. Çox itidir, 70-in 80 ilin ülgücüdür, bu saat hər hazırda 140 maq olar ondan. Ölçüsü kiçik, amma tarixi yaşı böyük olan bu əşyaları Salman usta bizə həvəslə təqdim edir. Bu ülgücdər o vaxtı bu daşlarla hazırlanıb itilənirdi. Tarixi də üstündə 1910-cu ilin daşıdır. Ən qədimi ülgücülərdən bizdə 1911-ci ilin ülgücüdür. Üstündə yazılıb, bunun dəstəyi heyvanın buynuzundan düzəlmişdi. Sən demə, o vaxtın ülgücləri əhalinin dolanışığına uyğun olaraq bir-birindən fərqlənirmiş. Ülgücdən cürbəcür idi, qiyməti ondan o vaxtı ona dəyişirdi. Kasıb insanlar üçün taxtadan, sümüydən və varlı insanlar üçün bu gümüşdəndi, qızıldan, üstü naxışla, daşla bu ülgücdə bu ilə qiymət verir. Əsasən, polatları hamısında eynidir. İsmailov Britaniya hərbçilərinə məxsus əşyalara da sahibdir və onlar haqda da məlumat verir. Bunlar nədir? Bu pomazoq və bunlar bu İngiltərənin əskərləri və zabitlərin alətləridir. Yağışa, tufana, qara, səngəllərdə suyun içində qalanda bu sabun ərimirdi. Və bu sabunu nəyə görə ərimirdi ki, həm də üstəlik qab da gözəl qaldı, bu sabunu belə bir yolla istifadə edirdilər. Qənaətli, yavaş və belə çıxardırlar. Çəkiliş zamanı şahidi oluruq ki, bu kolleksiyada istifadə qaydası digərlərindən fərqlənən ən müxtəlif əşyalar yer alıb, hansı ki, doğrudan da usta bu eksponatlarla özünə kiçik bir muzey yarada bilib. Lezi içinə qoyulurdu. Yenə zəhmət olsa, xaricim, kömək eləyim. Bu yolla Salam, baba o fikir verin. Hərəkət elədiyicə bu daşlara Yaşıldaşlar, bu sürtülür. Belə bir Azərbaycanlının olmağı doğrudan da sevindiricidir. Əminliklə demək olar ki, dünyada Salman İsmailov kimi bərbərlik sənətinin tarixi əşyalarını toplayan çox az adam tapmaq olar. Onlardan biri də məhz həmvətənimizdir. Bu çox qeyri-adi, bir maraqlı bir alətdir. Bunun yaşı təxmini 110-120 yaşından çoxdur. Bu saçın, telin belə deyə, düzləşdirməyə. Bu hissəni qızdırırdılar otda, sonra da saçı sıxıb, bunu çəkirlər ya bir yana, ya o bursa tərəfə. Dəstəyi gümüşdən, bu hissəsi mirvaridən. Belə unikal əşyalardan hansısa biri ola bilər ki, bugün istifadə olunmur, amma özündə tarixin illərini yaşadır. Məsələn, siz fikir versəz, bütün karobkaları öz yanında var. Nəyə görə? O vaxtı, tarixi sübut edir. Nə vaxtı düzəlib, hansı kampaniya düzəlib? Və harada düzəlib. Bu qayçı 1791-ci ilin qayçısıdır. Fikir versəz dəmirinə
Subut olunur ki, o vaxtı nəyə görə burada poladla qarışıq çuğun dəmiri var. Yaxından baxsanız, burada çürünməyini siz bilirsiniz ki, bu çuğundur. Polad belə çürünmüş. Salmanın kolleksiyasında güzgü və daraqların da öz yeri var. 120 yaşı var. Xanımlar üçün o vaxtı güzgüdən, güzgü üçün gümüşdən düzəlirdi. Bəzəyirli gözəl. Çox gözəl vəziyyətdə qalmış. Təbii tükdən daraqlar. Və komplekt üçün paltar şotkası qalmışdı. Kişilər üçün o vaxtı gümüş dəstəkli daraqlar düzəlirdi. Qeyri-adi və tarixi əşyalarla zəngin bu kolleksiyada ətirlər də yer alıb. Həştiniz əllər kişi adikalonları, xanım adikalonu, çox tanınmış Krasnaya Moskva adikalonu və arxada o vaxtı JSD bir nabor adikalon gedirdi. Orada həm xanım üçün, həm qadın üçün komplektdə fikir versiniz, İndi moda düşüb, balaca bir cip adikalon deyilər, balaca. O vaxtı elə bir şeylər var idi. Təxminən 60 il əvvəl Amerikada satışda olmuş bu ülgücün də maraqlı tarixçəsi var. 1950-ci illərdə Amerikan istehsalıdır. Bunun içində maraqlı bir sənəd var. O insan kim barbershopdan bu ülgücü, bu instrumenti, florosun ülgücü alandan ona kağız verilirdi. Onun üstündə yazılıb ki, bu kağızı ver dostu var, dostun gəlsin bizim dükkana 50% endirmə həmin instrumenti ala bilər. Belə bir o vaxtı market sistemi keçirdirdilər. Bu tarixi bərbərlik kolleksiyasında müasir eksponatlar da diqqət çəkir. Salman usta bu haqda da məlumat verir. Çalışdım bir bizim muzeydə qeyri-adi müasir qayçılar da qatım. Belə bir universal bərbərlər üçün belə bir alətlər 2-2 və bir-bir lazım olsa, üçündə birdən işlətmək olsun. Bax belə, siz məşğul olduğu peşənin tarixinə qədər gedib çıxan və bunu kolleksiya halına gətirən Salman İsmailovun bu kiçik muzeyi ilə tanış oldunuz. 100 yaşı çatan birə-bir mexaniki alət var. Əsas kolleksioner üçün vacibi olan korobkası, instruksiyası üstündə 1930-cu ilin Avstriya ölkəsindən buraxılıb. Bu nədir? Bu çətin yerlərdə tükü təmizləmək üçün, məsələn, burun, qulaq, qaş. Fikir versək, içində bıçağı, adı mexaniki bir alətdir. Vaxtı ilə neçə-neçə başlar və üzlər görmüş bu əşyalar bugün dəyərli eksponat kimi üzlərə heyranlıq, başlara isə yeni ideyalar bəxş eləyir.